Yenilənən su xəttindən gələn su belə getsə həyat yox, xəstəlik bəxş edəcək. Şəmkir sakinlərinin iddiasına görə onlara verilən su çirkli, yəni bulanlıq gəlir. Cavabdehlər isə iddianı əsaslı sayaraq çətinliyin müvəqqəti olduğunu bildirirlər. Əməkdaşımız Natiq Hüseyn sakinlərin narahat edən məsələ ilə maraqlanıb, izləyək. Bax, bu bizim su, içməli suyumuz. Bütün uşaqlar qanağın su qusmadan bu dəqiqə əziyyət çəkirlər. Böyüklər onun kimi. Biz də məcburən onu işmirik, gedirik oradan buradan. Allah haqqı o küçəyə, bu küçəyə maşınla su gətirməkdən yorulmuşuq. Tapa da bilmirik. İş orasıdır, kəhrizlər ucu bağlanıbdır. Fasiləsiz içməli suyun sevincini yaşamaq Şəmkirin 20 yanvar küçəsində yaşayanlar üçün uzun çəkməyib. İş orasındadır ki, sakinlər susuzluqdan şikayətçi deyillər. Gələn sudan narazıdırlar. Bəlli deyil ki, suyun tərkibində nə var bu dəqiqə. Su sanki elə bil, çaydan gələn bir axın suyu, bax bu qədər. Yağış yağan vaxtlar daha da betər gəlir. Çox bulanlıq gəlir. Çünki axdan gələn sudur, elə olmalıdır. Təmiz filtr qoyulmuş bir şey eləmik bu. Bulanlıq gələn su sakinlərə əlavə xərcə və çətinliyə salıb. Uzaq məsafədən su gətirənlər isə tək 20 yanvar küçəsinin sakinləri deyil. Çəkilən yeni su xətti istismarda olan digər ərazilərdə də analoji hal yaşanır. 24 saat suyumuz gəlir, böyük təzyiqdən gəlir, yaxşı təzyiqdən gəlir, yaxşıdır. Ancaq bulanlıqdır. Bu təkcə bizdə deyil, bütün şəhərdə beləncə bulanlıq gəlir su. Gündəlik istifadə olunan suyun çirkli gəlməsi isə su təmizləyici qurğuların işləmə mexanizmi ilə əlaqəlidir. Şəmkirçay su anbarından çəkilən xəttin üzərində quraşdırılan qurğu tam işə salınandan sonra şəhərin suyu durulacaq. Suyun bulanlıq, cüzi miqdarda bulanlıq gəlməsi səbəbi odur ki, təmizləyici qurğu yuyulub istifadəyə düşür, orada yuyulma işi prosesləri gedibdir. Yuyulma prosesi, bu da ki, təbiidir, bu yuyulmasa zamanda su vermək mümkündür. Yuyulma prosesləri gedibdir və demək olar ki, bir yoxlanışdır. Yoxlanış zamanı buraxılıbdır, bir cüzi deyək ki, miqdarda suyun bulanmağı görüşübdə hal-hazırda, onlar da yoxdur. Müşahidə edilən halın yaxın vaxtlarda aradan qaldırılaraq şəhərin saf suyla təchiz olunacağı deyilir. Vəfa Şairova, Natiq Hüseyn, Seymur Əlizadə, Şəmkir.